Görəsən, bir cüniyyətdaşımızı itirsək, nə edərik? Necə edərik? Cavabı çətin olan suallardır. Bir fikirləşin, insan artıq kimsəni tanımır. Kim olduğunu belə xatırlamır. Yaşadıqlarını, xatirələrini yaddaşıyla birgə itirib. Dəhşətlidir. Çox dəhşətlidir. Deməli, insan həm də yaşadığı şeylərdən, xatirələrindən ibarətdir. Amma indi əsas məqsədim yaddaşın itirilməsindən deyil, rejissor Florian Zeller'in bu mövzuda senarisini Christopher Hampton'la yazıb 2020-ci ildə çəkdiyi Ata filmi haqqında danışmaqdır. Film dahi bəstəkar George Bizet'in İnci Axtaranlar operasından olan bir aryanın sədaları ilə başlayır. Həmin musiqinin sədaları altında bir qadın boş küçə boyu həyəcanla yeriyir, binaya daxil olur, sürətlə pilləkənləri qalxır, tələsik və təşviş hissində açarları çıxarıb evin qapısını açır. İçəri daxil olur və film. Çox üzr istəyirəm. Həyat başlayır. Həyat, bəli, həyat. Film baxdığınız anda sizə adi, çox adi gələ bilər, ancaq səbr edin, bitməsini gözləyin. Kinorejissor Jacques Tati'nin filmlər haqda məşhur statını azca dəyişib bu film haqqında belə deyə bilərik. Ata filmi bitəndən sonra başlayan filmlərdəndir. Filmlərə diqqətlə baxmaq lazımdır. O cümlədən də bu filmə. Ata filminin ilk səhnəsi ilə final səhnəsi arasında sıx bir əlaqə, bağ var. Bir-birini tamamlayan iki ayrı, amma əslində bütöv bir səhnə. Bəs ilk səhnə ilə sonuncu səhnə arasında olanlar, onlar necə? Bu suala cavab tapmaq üçün rejissor bizdən filmi diqqətlə izləməyimizi istəyir. Filmin ilk epizodunda tamaşaçıda elə təəssürat yaranır ki, ata və qızı arasında baş verən hansısa maraqlı bir əhvalata, hadisəyə tamaşa edəcək. İlk baxışda elə görünür, amma davam etdikcə hadisələr gözləmədiyimiz bir şəkil alır, getdikcə də dramatikləşir, gərginləşir. Psixoloji dram janrında olan ata filmində demensiya xəstəsi olan atanın başına gələnlərə şahidlik edəcəyi. Amma bu şahidliyi çox çəkməyəcək. Niyəsini birazdan biləcəksiniz. Bildiyiniz kimi, demensiya əqli qabiliyyətlərin və yaddaşın itməsi ilə müşahidə olunan ağır bir xəstəlikdir. Dünya kinosunda bu mövzu haqda çox maraqlı filmlər çəkilib. Amma baş rolunda əfsanəvi aktyor Anthony Hopkins'in oynadığı bu film onlardan tamamilə fərqlənir. Ata obrazının adı da Anthony'dir. Yaşlı Anthony yaşadıqlarının fərqinə vara bilmir. Baş verənləri anlamaqda çətinlik çəkir. Bir müddət sonra isə bu lap ağırlaşır. Gah keçmişə, gah indiki dövrə qayıdı. Yəni gah keçmişdə, gah da indiki zamanda yaşayır. Beləliklə, rejissor bizə Anthony'nin daxili dünyasını göstərir. Onun yoluxduğu xəstəliyin içinə daxil olur və tamaşaçını doğru aparır. Film boyu tamaşaçı dəfələrlə çaşqın vəziyyətə düşür. Nəyin necə olduğunu başa düşməkdə çətinlik çəkir. Bu əslində Anthony'nin vəziyyətidir. Çaşqın olan, nəyin necə baş verdiyini bilməyən məhz odur. O, gah qızını tanımır, gah kürəkənini. Bəzən də ikinci qızını unutduğu üçün onun haqqında suallar verməyə başlayır. Rejissor Anthony'nin yaşadıqlarını çox ustalıqla tamaşaçıya ötürə, bunu ona hiss etdirə bilir. Film tamaşaçını tamaşaçı olmaqdan çıxardır və hadisələrin axarına salır, iştirakçısına çevirir. Florian Zeller'in filmini bu mövzuda çəkilən digər filmlərdən fərqləndirən səbəblərdən biri də budur. Biz baş verənləri, Anthony'nin yaşadıqlarını kənardan deyil, Anthony'nin baxış bucağından izləyirik. Anthony yaşadıqlarının hansının xəyal, hansının həqiqi olduğunu ayırt edə bilmir. Film bizi bu ata xarakterin izləyicisinə deyil, özünə çevirir və elə anlar olur ki, özünü hadisələrin mərkəzində hiss edirsən. Demensiya xəstəliyinə tutulmuş ata, onunla nə edəcəyini bilməyən qız övladı və qaynatasını qocalar evinə qoyması üçün həyat yoldaşına təzyiq göstərən kürəkən. Ata isə bütün baş verənlərdən xəbərsizdir.
Film bizə həm də zamanın necə qiymətli bir xəzinə olması haqda işarələr verir. Əvvəlki epizodların birində Anthony saatını itirir və onu axtarmağa başlayır. Beləcə, saatı itirib axtarma səhnəsi film boyunca bir neçə dəfə təkrarlanır. Bu, Anthony üçün itirilmiş, yoxa çıxmış zaman anlayışını işarə edən əla bir detaldır. Tez-tez saatını itirib axtaran Anthony, kadrların birində pəncərədən həyətə baxır. Hörmətli izləyicilərimiz, dostlarım, bir müddət əvvəl fəaliyyətə başlayan kanalımızda ötən müddət ərzində Azad Sözün alternativ fikrin müdafiəçisi və daşıyıcısı kimi müxtəlif proqramlar hazırlayıb təqdim etmişik. Arzularımız böyük, planlarımız zəngin, yolumuz çətin və uzundur. Bu yolda bizi indiyə kimi tək qoymadığınız üçün sizə minnətdarlığımızı çatdırmaq istəyirəm. Davam etdiyimiz yolda bundan sonra da bizə dəstək olmaq üçün kanalımıza abunə ola, videolarımızı bəyənə, rəy yaza, həmçinin maddi dəstək üçün aşağıda qeyd etdiyimiz hesaba köçürmə edə bilərsiniz. Biz sizə arxalanır və inanırıq. Anthony'nin pəncərədən tamaşa etdiyi həyətdə bir uşaq sellofan torba ilə oynayır. Bu vaxt külək torbanı uşağın əlindən alıb aparır. Torbanın arxasınca yüyürən uşaq onu tutur və yenidən oynamağa başlayır. Məncə bu, insanın vaxta yanaşması haqda olan episoddur. Axı biz də vaxta, zamana adi, çox adi, o uşağın sellofan torbaya baxdığı kimi baxır və elə o cür də yanaşırıq. Əlimizdən sürətlə keçib getməsinə baxmayaraq, vaxtımızı boşa xərcləyir, eyni ilə həmin uşaq kimi mənasız, boş əyləncələrlə yelə veririk. Yaddaşını itirən Anthony'nin bu səhnəni seyr etməsi filmin ən gözəl və düşündürücü məqamlarından biridir. Başqa bir səhnəyə nəzər salaq. Kürəkən divanda əyləşib. Jurnala baxır. Onun yanına oturan Anthony, kürəkəninin qoluna taxdığı saat haqda sual verir. Kürəkən isə başqa şeydən danışmağa başlayır. Bu hal 3 dəfə təkrar olur. Anthony saat haqda sual verir, kürəkən başqa şeydən danışır. Bu episod bizdə ata Anthony üçün zamanın nə qədər dəyərli, qiymətli olması barədə kəskin təsir yaradır. Onun vaxtı başa çatmaq üzrədir və sanki vaxtdan 2.50 yapışmağa cəhd edir. Gənc kürəkən üçün isə vaxt demək olar ki, fikir vermədiyi az qala əhəmiyyətsiz hesab etdiyi bir şeydir. Axı onun hələ çox vaxtı var. Məgər gəncliyimizdə hamımız belə düşünmürük? Mənə görə filmin ən təsirli səhnəsi qızı Annie'nin atasına yemək hazırladığı və şam yeməyinin vaxtı çatdığını xəbər verdiyi səhnədir. Bunu işdən ata təəccüblənir. Saat neçə olduğunu soruşur. 8 olduğunu işləndə səhər saat 8 olduğunu zənn edir. Annie ona deyəndə ki, səhər yox, axşam saat 8-dir. Anthony iki qat təəccüblənir. Onun təəccübündə bu dəfə təlaş var, həyəcan var, qorxu var. Anthony duruxur. Bu necə ola bilər? Axı o biraz əvvəl yuxudan oyanıb. Üstəlik, pijamasını belə soyunmuyub. Qəhrəmanımız özünü səhər çağında zənn edir. Amma ömrün axşam çağındadır, qürubundadır. Qızından axşam olduğunu öyrənən Anthony kədərlə ağlamağa başlayır. Bəstəkar Ludovico Einaudi'nin filmə bəstələnən musiqiləri sizi əsla yormayacaq. Əksinə, səhnələri, baş verənləri daha dərindən hiss etməyinizə kömək edəcək. Yazılanlara görə rejissor filmdə baş rola ilk gündən Anthony Hopkins'i çəkmək istəyib və baş rol üçün ondan başqa heç bir aktyoru dəvət etməyib. Hopkins'in filmdə çəkilməsini israrla istəyən rejissor nə az, nə çox, düz 3 il aktyorun boş vaxtının olmasını gözləyib. Və nə yaxşı ki, gözləyib. Çünki Hopkins'in filmdəki ifası kino tarixinin ən yaxşı aktyor ifalarından biridir. Tamaşaçı uzun müddət bu ifanın təsirindən çıxa bilmir. Xüsusən də final səhnəsində olan fövqəladə ifasına görə. Onunla yanaşı, qızı rolunda çəkilən aktrisə Olivia Colman'ın,
eyni zamanda şəfqət bacısı rolunu ifa edən Olivia Williams'ın ifası da Vale Helizidir. Anthony Hopkins 2021-ci ildə filmlə bağlı müsahibələrinin birində bunları deyirdi. İnsanlar ağıllı heyvanlar olaraq qəbul edilirlər. Gəlin baxaq, biz o qədər də ağıllıyıq mı? Bizim tariximiz müharibələr tarixidir, halbuki elmin, fəlsəfənin və sənətin imkanları özünə kifayət qədər yer tapa bilmir. İndiki halda sahib olduğumuz şeyləri qiymətləndirəcək qədər ağıllı olmalıyıq. Əziz tamaşaçılar, siz də bu filmə baxın. Baxın, rejissor Frank Capra deyirmiş ki, mən elə bilirdim, dramı dram edən aktyorun ağlamasıdır. Sən demə, dramı dram edən tamaşaçının ağlamasıdır. Və filmin son səhnəsində ata ağlayır. Tamaşaçı da ağlayır.